Tovuzda Nərminin qətlə olunması hadisəsində müqəssir kimi təqdim olunan ilkinə haksız olaraq eyran olunan ittiham və 18 dişin azadlıqdan məhrum olunması göstərdi ki, Azərbaycanda hələ də ədalət qətlə olunmaqda davam edir. Ali məhkəmənin sədri Avropa təhsilli olsa da, Azərbaycanda ədalətli sistem mövcud deyil. Bu sözləri Kanal 13-ə müsahibəsi zaman strateji tədqiqatlar mərkəzinin sədri politoloq Natiq Mir isə söyləyib. İlkinə haqsız olaraq elan olunan ittiham və 18 il azadlıqdan məhrum edilməsi göstərir ki, Azərbaycanda hələ də ədalət qətl olunmaqda davam edir. Demək ki, Avropa təhsilli olmaq ölkədə ədaləti bərpa etmək üçün yetərli deyil, deyə o əlavə edib. Azərbaycanda ədalətin sistemi mövcud deyil. Bağmiraq ki, Ali Məhkəmənin sədri Avropa təsirlidir və müəyyən gözləntilər var idi. Ancaq Tovuzda Nərminin qətlə olunması hadisəsində müqəssir kimi ittiham olunan ilkinə haksız olaraq İran olunan ittiham və 18 dişin azadlıqdan məhrum olunması göstərdi ki, Azərbaycanda hələ də ədalət qətlə olunmaqda davam edir. Demək ki, Avropa təhsilli olmaq hələ də Azərbaycan da ədaləti bərqərar etməyə yetərli deyil və hələ də proseslərə müəyyən şəbəkələrin siyasətin ciddi məna da müdaxiləsi mövcuddur. Ayrıca siz dediyiniz məsələdə həqiqətən də həbs olunanlardan daha ciddi hərbi siyasi fiqurlar var ki, bu insanları hələ də prosesə cəlb etmək mümkün olmuyor. Sualın cavabı burdadır. Sual olunur, niyə bu insanları cəlb etmirsiniz? Hansı ki bu adamların adı ciddi şəkildə istintaqda və məhkəmədə hallandırılır. Yəni bu insanlar cəlb olunmadığıca, ədaləti ortaya qoymadıqca nə Azərbaycan xalqı, nə də bu prosesdə zərər çəkmiş və onların ailələri əlbəttə ki, bu prosesdən məmnun olmayacaqlar. Mən düşünürəm ki, bu prosesi Azərbaycan prezidenti ciddi mənada öz nəzarətinə almalı və ədaləti bərqərar etməlidir. Çünki Azərbaycan cəmiyyətinin buna ehtiyacı var.